Hər vaxtınız xeyirli olsun. Şəxsi tikili 3 sotda belə bir 3 mərtəbəli, hər mərtəbəsi monolit beton olan kupçalı möhtəşəm bir ev çəkib sizlərə təqdim eləyirəm. Masazırın ən elit ərazisindədir. Həyət evlərinin, bağ evlərinin ən çox satıldığı ərazidə. Evin birinci mərtəbəsi qaraj və 3 ədəd ehtiyat otaqdan ibarətdir. Həyətyanı sahə bu qaydadadır. Tez bazar təqdimat eləyəcəm. Qazın, suyun, işığın fasiləsiz olduğu, mərkəz kanalizasiyanın fəaliyyət göstərdiyi bir ərazidir. Hər mərtəbəsi monolit betondur. Bu hissəyə də turab döşənilib. Bu hissə qaraj görürsüz və ehtiyat otaqlardan ibarətdir, hörmətli izləyicilər. Baxın, bu hissələr də təmir eləyib. Rahatlıqla istifadə etmək olar. Baxın, belə bir geniş ərazi. Buradan evin daxilindən qaraja düşən pilləkən də, hörmətli izləyicilər. Daxildən sizə göstərəcəm o hissələri. Kolon və rigerlər vasitəsilə inşa olunmuş şəxsi tikili bir evdir. Ev hardasa 5-6 il, bəlkə də 10 il əvvəl tikilmiş bir evdir. Təmiri yeni yekunlaşıb. Təmiri belə deyək də, son bir ildə başlanılıb təmir işlərinə, 5-6 ay olar. Hər halda bir təmirdə yeni yekunlaşıb. Bu qaydada belə bir çöl görünüşünə sahibdir. Hər mərtəbəsi monolit betonlu kupçalı evdir. Hər mərtəbəsi 120 kvadrat metrdir. 3 mərtəbədən ibarətdir. Deməli, kermaqranit gördüyünüz hər bir yer istipoldur, hörmətli izləyicilər. Burada iki otaq, mətbəx, sanuzel yerləşir. Baxın. Mətbəx sahəsi 3-ün 6 ölçülərindədir mətbəx sahəsi. Burada belə bir yataq otağı var. Bu mərtəbə ümumiyyətlə istipoldur. Kermaqranitdən əlavə olaraq və bütün otaqlara kondisioner və televiziyanın xətti çəkilib. Daha sonra buradan qaraja düşən pilləkən. Burada 2-nin 3 ölçülərində sanuzel. Burada böyük bir qonaq otağı yerləşir. Bu mərtəbə bütünlüklə boydan boya istipoldur. Və bütün otaqlara kondisioner xətti çəkilib. 3 ədəd pəncərə düşür, görürsüz. Vaxtınızı çox almamaq üçün tez bazar təqdimat eləyirəm. Pilləkən də betondan yığılıb. Tam stolun arxa tərəfi 6 nömrəli məktəbə çatmamış hündür elit bir ərazidədir. Evin ilkin qiyməti 195 min manatdır. Burada artıq isidilmə radiator vasitəsilə təchiz olunacaq. Evin dörd tərəfindən keçid eləmək mümkündür. Hər otaqda demək olar ki, minimum 2 pəncərə var. Və çox möhkəm tikilmiş şəxsi bir evdir. 195 min ilkin qiymətdir, hörmətli izləyicilər. Real alıcılara endirim olunacaq. Tam stolun arxa tərəfi 3 sotda şəxsi tikili bu ev. 6 nömrəli məktəbə çatmamış geniş bir məhəllənin kənarında yerləşir. Mənimlə real alıcılar əlaqə saxlasın, gəlsin, baxsın, sahibi ilə görüşdürüm. İnşallah endirimdə nəzərdə tutulub. Ətrafda, baxın, bu qaydada hündür böyük evlərdən ibarətdir. Əlaqə saxlamağı unutmayın. Sağ olun hələlik.